Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Mərkəzi Bankın İdarə Heyətinin sabiq sədri Elman Rüstəmov baş nazir Əli Əsədovun müşaviri təyin olunub. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən məlumat verilib. Aprel 12-sində Milli Məclisin qərarı ilə Elman Rüstəmov Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyündən azad edilib. Qeyd edək ki, o İdarə Heyətinin üzvlüyündən azad edilməklə həm də Azərbaycan Mərkəzi Bankının sədrliyindən də azad olunub. Bu il 70 yaşı tamam olacaq Elman Rüstəmov 1995-ci ilin yanvarından etibarən Mərkəzi Bank rəhbəriydi. Milli Məclisin sabiq deputatı, həbsxanada ölən Rafael Cəbrayılovun qardaşı Elşən Cəbrayılov saxlanılıb. O, aprelin 11-də vətəndaşların şikayəti əsasında Nərmanov rayon polis idarəsinin əməkdaşları tərəfindən şübhəli şəxs qismində tutulub. Vətəndaşlar iddia edir ki, Cəbrayılov həmin şəxslərə qarşı dələduzluq edib. Hazırda Nərmanov rayon polis idarəsinin istintaq dairəsində Cinayət Məcəlləsinin 178.3.2 dələduzluq küllü miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə cinayət işi aparılır. Daxili İşlər Nazirliyinin mətbuat xidməti faktı təsdiqləyib. Bildirilib ki, bugün Elşən Cəbrayılov barəsində Nərmanov rayon məhkəməsi qərar verəcək. Xatırladaq ki, Elşən Cəbrayılov mərhum qardaşı Rafael Cəbrayılovun cinayət işi üzrə şahid qismində tanınır. O, daha əvvəl Bakı Ağır Cinayətlər Məhkəməsində dindirilib. Bir ildən artıqdır ki, Azərbaycan işğal faktının aradan qaldırılmasını nəzərə alaraq ən yüksək səviyyədə, dövlət başçısı səviyyəsində Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması üçün çağırış edilib. Bunu jurnalistlərə Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. O bildirib ki, 2022-ci ilin fevral ayında Azərbaycan növbəti addım kimi 5 baza prinsipini Ermənistana təqdim edib. Bundan sonra bu istiqamətdə addımlar atılıb. Aprel ayının 6-sında Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin təşəbbüsü ilə Azərbaycan və Ermənistan liderlər arasında Brüsseldə görüş keçirilib. Həmin görüş nəticəsində hər iki ölkənin Xarici İşlər Nazirinə sülh sazişi üzərində işlərə başlanılması tapşırığı verilib. Burada önəmli məqam ondan ibarətdir ki, Ermənistan Azərbaycanın təqdim etdiyi 5 baza prinsipinin məqbul olması ilə bağlı fikir səsləndirib. Eyni zamanda Brüssel görüşü zamanı bu daha da aydınlaşıb. Azərbaycanın təqdim etdiyi 5 baza prinsipi beynəlxalq hüquq üzərində qurulub. Onlar bir qayda olaraq qonşu ölkələr arasında olan münasibətlərin əsasını təşkil edir. Biz bunu çox önəmli addım hesab edirik. Düşünürük ki, bu istiqamətlərdə işlərin davam etdirilməsinin əlamətləri mövcuddur, deyə o bildirib. Nazir, Ermənistan-Azərbaycan münasibətlərində növbəti günlərdə hansı yeniliklərin gözlənildiyinə də aydınlıq gətirib. Azərbaycan tərəfi müsbət addımları alqışlayır. Bu istiqamətdə işlər davam etməlidir. Təbii ki, prosesin nəticələri olacaq, növbəti addımlar atılacaq. Azərbaycan tərəfi öz xoşniyyətini ortaya qoyub və bunu tək sözdə yox, əməldə də nümayiş etdirir. Qarşı tərəfin də müsbət addımlarını gördüyümüz zaman bu baş verəcək, deyə nazir əlavə edib. 2022-ci il üçün döyüş hazırlığı planına əsasən Azərbaycan ordusunda ən yaxşı snayper adı uğrunda yarış keçirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. 6 mərhələdən ibarət olan yarışda hərbi qulluqçular snayper müdafiədə, snayper hücumda və digər mövzular üzrə atəş çalışmalarında öz bacarıqlarını nümayiş etdirirlər. Yarışın keçirilməsində əsas məqsəd hərbi qulluqçuların hazırlıq səviyyəsinin yoxlanılması və Azərbaycan ordusunda ən yaxşı snayperin müəyyən olunmasıdır. Yarış aprelin 15-nədək davam edəcək. Müharibəni dayandırmaq üçün Ukrayna prezidenti Vladimir Zelenski ilə Rusiya prezidenti Vladimir Putin arasında danışıqlar lazımdır. Bunu Ukrayna prezident ofisinin rəhbərinin müşaviri Mikhailo Podolyak deyib. Biz ilk növbədə döyüş qabiliyyətimizi sübut etməliyik və artıq bunu etmişik. Həm də Rusiyanı inandırmaq lazımdır ki, o təkcə iqtisadi mənada deyil, həm də döyüş meydanında çox şey itirəcək. Beləliklə danışıqlar masası arxasında mövqeyimizi müdafiə etmək daha asan olacaq. Çünki biz hücum edən yox, hücuma məruz qalan tərəfik. O bildirib. Qeyd edək ki, Ukrayna lideri Vladimir Zelenski də bir neçə dəfə Vladimir Putin ilə görüşə hazır olduğunu bildirib. Onun fikrincə, müharibəni dayandıra biləcək yeganə qüvvə Vladimir Putindir.
Beynəlxalq Cinayət Məhkəməsinin baş prokuroru Kərim Xan Ukraynanın baş prokuroru Irina Venediktova ilə görüşüb. Bu barədə Beynəlxalq Cinayət Məhkəməsinin Twitter hesabında məlumat verilib. Bildirilib ki, Kiyevdə baş tutan görüşdə Kərim Xan müstəqil araşdırmalar üçün Ukrayna hökuməti ilə sıx əməkdaşlığı qiymətləndirdiyini deyib. Tərəflər təması daha da fəallaşdırmaq və Ukraynada hərbi cinayət törədənləri məsuliyyətə cəlb etmək üçün tərəfdaşlığı gücləndirmək barədə razılığa gəliblər. Beynəlxalq Cinayət Məhkəməsinin baş prokuroru mülki vətəndaşların kütləvi şəkildə öldürüldüyü Buça şəhərində də olub. Ukrayna cinayət yeridir. Məhkəmənin yuridistikasına daxil olan cinayətlərin törədildiyinə inanmaq üçün bizim səbəbli əsaslarımız olduğuna görə burdayıq. Həqiqətə çatmaq üçün müharibənin dumanını təmizləməliyik deyə Kərim Xan vurğuluyub. İranın Şərqi Azərbaycan əyalətində məktəb divarı aşıb, 3 şagird yaralanıb. Ötən gecədən başlayan güclü külək nəticəsində bugün Şərqi Azərbaycan əyalətinin Hadışəhər şəhərində məktəbin həyət divarı aşıb, 3 şagird xəsarət alıb. Xəsarət alanlar əhalinin yardımı ilə xəstəxanaya çatdırılıb. Şagirdlərin vəziyyətinin qənaətbəxş olduğu bildirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 14-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Güclü şimal-qərb küləyi axşam mülayimləşəcək. Havanın temperaturu gecə 10-12, gündüz 12-15 dərəcə, Bakıda gecə 10-12, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 752 mm civə sütunundan 760 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə şimşək çaxacağı, arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi gecə və səhər arabir güclənəcək. Havanın temperaturu gecə 8-13, gündüz 17-22 dərəcə. Dağlarda gecə 3-8, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.